Prezident İlham Əliyev avqustun 18-də Özbəkistan Respublikasının ölkəmizdə yeni təyin olunmuş Fövqəladə və Səlahiyyətli səfiri Bahrom Aşrafxanovun etimadnaməsini qəbul edib. Səfir etimadnaməsini prezident İlham Əliyevə təqdim etdi. Sonra Azərbaycan prezidenti İlham Əliyev səfirlə söhbət etdi. Prezident İlham Əliyev ölkələrimiz arasındakı iki tərəfli əlaqələrin və əməkdaşlığın səviyyəsindən məmnunluğunu ifadə etdi. Ölkələrimiz arasında fəal siyasi dialoqun aparıldığını vurğulayan prezident İlham Əliyev Azərbaycanın Özbəkistanla beynəlxalq təşkilatlar, o cümlədən türk dilli dövlətlərin əməkdaşlıq şurası çərçivəsində yaxından əməkdaşlıq etdiyini bildirdi. Azərbaycan prezidenti İlham Əliyev Özbəkistan prezidenti Şafqət Mirziyoyevin 2019-cu il oktyabrında Bakıda keçirilmiş türk dilli dövlətlərinin əməkdaşlıq şurasının sammitində iştirakının əməkdaşlığımızın inkişafına mühüm töhfə verdiyini qeyd etdi. Prezident İlham Əliyev bu səfər çərçivəsində Özbəkistan dövlətinin başçısı ilə iqtisadiyyat ticarət, nəqliyyat, logistika, kənd təsərrəfatı, o cümlədən pambıçılıq və digər sahələrdə də əməkdaşlığa dair səmərəli müzakirələrin aparıldığını vurğuladı. Koronavirus pandemiyası ilə əlaqədar Özbəkistana nəzərdə tutulmuş səfərin təxirə salındığını qeyd edən prezident İlham Əliyev, epidemioloji vəziyyət imkan verdikdə qardaş Özbəkistana səfər edəcəyini bildirdi. Prezident İlham Əliyev bu il iyulun 12-sində Azərbaycan-Ermənistan sərhədinin Tovuz rayonu istiqamətində Ermənistanın Azərbaycana qarşı növbəti təcavüzü ilə əlaqədar İslam əməkdaşlıq təşkilatı və Türi dövlətlərin əməkdaşlıq şurası çərçivəsində müvafiq bəyanatların qəbul edilməsinə üzv dövlət olaraq Özbəkistanın verdiyi dəstəyə görə təşəkkürünü bildirdi. Dövlətimizin başçısı digər sahələrlə bərabər nəqliyyat logistika sahəsində ölkələrimiz arasında əməkdaşlıqda yaxşı nəticələrin əldə olunduğunu qeyd etdi. Ölkələrimiz arasında əməkdaşlığın xalqlarımızın qardaşlıq əlaqələrinə əsaslandığını qeyd edən prezident İlham Əliyev Özbəkistanla münasibətlərin bütün sahələrində inkişafı üçün yaxşı perspektivlərin olduğunu vurğuladı. Səfir Bahram Aşrafxan Özbekistan prezidenti Shavqat Mirziyoyevin ən səmimi salamlarını və xoş arzularını prezident İlham Əliyevə çatdırdı. Keçən ilin oktyabrında Türk dili dövlətlərinin əməkdaşlıq şurasının Bakıda keçirilmiş sammitində Özbekistan prezidentinin iştirakının və bu çərçivədə dövlət başçıları səviyyəsində görüşlərin iki tərəfli əlaqələrimizin inkişafına mühüm təkan verdiyini qeyd etdirdi. Səfir eyni zamanda prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın bütün sahələrdə böyük uğur qazandığını və digər ölkələr üçün örnək olduğunu vurğulayaraq Özbekistanın Azərbaycanın qavağcı şörbəsindən bəhrələndiyinə. Asan xidmət nümunəsində ölkəsində dövlət xidmətləri üzrə agentliyin yaradıldığını bildirdi. Ölkələrimiz arasında yaxşı münasibətlərin olduğunu qeyd edən səfir Özbəkistanın Azərbaycanla ticarət iqtisadi əlaqələrinin inkişafına böyük önəm verdiyinə və Azərbaycanın bu sahədə MDB məkanında Özbəkistan üçün strateji tərəfdaş olduğunu dedi. Eyni zamanda səfir kənd təsərrifatı, xüsusilə də fındıqçılıq və narçıcılıq sahələrində Azərbaycanın təcrübəsinin Özbəkistan üçün maraqlı olduğunu bildirdi. Səfir koronavirus pandemiyası ilə bağlı karantin tədbir lərinin yaxın vaxtlarda sona çatacağına və Azərbaycan Respublikası prezidentinin Özbəkistana səfər edəcəyinə ümidvar olduğunu ifadə etdi. Bu səfərin əməkdaşlığımızın genişlənməsi və dərinləşməsinə yeni bir təkan verəcəyinə əminliyini bildirdi. Səfir Özbəkistanın Azərbaycanla nəqliyyat logistika sahəsində əməkdaşlığına, Xəzər dənizi vasitəsilə Azərbaycanı və Mərkəzi Asiya ölkələrini birləşdirən nəqliyyat dəhlizinə və Bakı-Tbilisi-Qars dəmir yolu layihəsinə böyük əhəmiyyət verdiyini diqqətə çatdırdı. Bahrom Aşrafxanov Özbəkistanın Ermənistan-Azərbaycan münaqişəsinin Azərbaycan ərazi bütövlüyü çərçivəsində həllinin daim dəstəklədiyini vurğuladı. Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyünə göstərdiyi birmənalı dəstəyinə görə Özbəkistana təşəkkürünü bildirdi. Dövlətimizin başçısı Özbəkistan prezidenti Şafqat Mirziyoyevin salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını və ən xoş arzularını Özbəkistanın prezidentinə çatdırmağı xahiş etdi.